17 yanvar 2017-ci ildə Ali Məhkəmədə jurnalist AXCP Ali Məclisinin üzvü Elçin Həsənzadəyə qarşı açılan cinayət işinin ağırlaşdırılması üçün Respublika prokurorunun vəsadəti ilə Ali Məhkəmənin hakimi İmran Hacıqayıbovun sədrliyi ilə baş tutan prosesdə təqsirləndirilən şəxslə birlikdə hüquq müdafiəçiləri və Kanal 13 TV-nin əməkdaşı Teymur Kərimov da iştirak edib. Respublika prokurorunun vəsadəti təmin olunmayıb, apellyasiya məhkəməsinin qərarı qüvvədə saxlanılıb. Bu günləri hakim İmran Hacıqayıbovun sədrliyi ilə deməli Respublika prokurorluğunun mənə qarşı protestinə baxıldı. Yəni 221.1 maddəsinin 221.3 ağır maddəyə təsbit olunmasını yəni göndərmişlər. Yəni işə hakim baxdı. Mən vəkilim olmadığını özüm sübutları göstərdim və bildirdim ki, bu iş bir qurama bir işdir və mənə qarşı qaldıran cinayəti siyasi siyasi fikirlərimə görə və bir də jurnalist fəaliyyətimə görə baş verib. Hakim də, prokuror da çıxış elədi. O da iddiamda yəni müəyyən ortaya faktlar qoydu, amma o faktlar sübut olunmadı bir daha. Yenə dedim, hakim də baxdı və qərarı qüvvədə saxladı və hakim deməli işi təzədən apellyasiya məhkəməsinə göndərmədi. Və bu qədər. Yəni ədalətli qərar idi. Bilirsiniz necədir? Bu əslində ədalətli qərar deyir ona görə ki, mənə 221.1-lə cinayət işi açılıb və mənə bir il istintaq işləri verib və bu bir il istintaq işlərinin hələ bu günə kimi bir günü də getməyib. Yəni o hələ bir ayrı bir məsələdir. Mən bunu ədalətli qərar qəbul eləmirəm. Sadəcə bunlar məni elə bil ki, bu cür yəni məhkəmələrə prokurorluq da, yəni protest verməklə həm işi uzadırlar, həm də ki, istəyirlər ki, yəni fəaliyyətimiz məşğul olmayaq da, siyasi fəaliyyətlə məşğul olmayaq. Yəni, jurnalist kimi, vətəndaş cəmiyyətinin üzvü kimi, yəni, hər hansı bir fəaliyyətdə olmayaq. Belə götürəndə, yəni, Ali Məhkəmə qərarı müsbət sayıla bilərmi? Yoxsa, yəni, dəyişə də bilərdi də. Yeri qaytara bilərdi Apellyasiya Məhkəməsinə, amma qaytarmadı. Əlbəttə, belə baxanda, başqa bir gözlə baxanda müsbət hesab eləmək olar. Onlar yəni işi təzədən apellyasiyaya göndərib işi biraz uzada bilərdilər. Amma yenə də deyirəm, mən bununla yenə də razı deyirəm. Mən bu qərarı alandan sonra Avropa məhkəməsinə qədər gedəcəm və sübut eləyəcəm ki, bu iş mənə qurama bir işdir və bu cinayət işinə mən razı deyirəm. Bəli, bəraət istəyirəm. Mən elə başa düşürəm ki, bunu Avropa məhkəməsi inşallah özü çıxardacaq bu bəraət qərarını.